إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، عزيز محترم مسلمان قardaşlar، bugün bura yığışacağımız səbəb qarşıda bizi gözləyir. Ölümün həqiqəti, ölümün danılmamazlığı və ölümün gözlənilmədən gəlməsi, hansı ki bugün niyyətimizdə bu qardaşımızı ziyarət eləmək idi, Allah Taala el elədi, bugün biz onun cənazəsini qıldıq. Dedi ki, Allah Taala Qurani Kərimdə buyurur ki, وَمَا تَدْرِي نَفْسٌ مَاذَا تَكْسِبُ غَدًا. Heç bir nəfs bilmir ki, sabaha nəyi kəsb edəcəkdir? Sabah onun başına nə gələcəkdir? Və mə tədri nəfsun bi eyyi ardın təmud. Eləcə də heç bir nəfs bilmir ki, o harada öləcəkdir. Budur ölümün həqiqəti, qardaşlar. Allah Taala Qurani Kərimdə ölümü hər bir nəfsin yaxalayacağı barədə bizə xəbər verərək belə buyurur. Kullu nəfsin zəiqatil məud. Hər bir nəfs ölümü dadacaqdır. İnnəmə tuvaffəvnə ucurakum yəvməl qiyamə. Qiyamət günü isə hər kəs etdiyi əməlin müqabilini alacaqdır. Və mən zuhzihə anin nəri və udxiləl cənnətə fəqad fəz. Kim ki cəhənnəmdən uzaqlaşdırılıb və cənnətə daxil olacaqsa, artıq o kəs licat tapmışdır. Və məl həyatü dünyə illə mətə'ul qurur. Dünya həyatı isə aldadıcı, boş oyun oyuncaqdan başqa bir şey deyildir. Həmçinin qardaşlar, İnsan nəyə malik olursa olsun, istər böyük ailəyə, oğul uşağa, mala dövlətə, xeyri yoxdur. Harda olursa olsun, ölüm onu yaxalayacaqdır. Nedir ki, uca Allah Qur'an-ı Kerimdə buyurur ki, Eynəmə təkunu yudrikkumul məut, və ləv kuntum fi burucun müşəyyədə, harda olursunuzsa olun, mütləq ölüm sizi yaxalayacaqdır. Hətta uca tikilmiş qalaların içərisində gizlənsəniz belə. Budur ölüm. İnnel mevtellezi tefirrune minhu fe innehu mulaqikum thumme turaddune ila alimil gaybi veşşehade fe yunebbi'ukum bima kuntum te'amelun. O ölüm ki siz ondan kaçırsınız, o mütlek sizi yakalayacaktır. Sonra alemlerin, aşkarın ve gizlisin bileninin huzuruna kaytarılacaksınız. Ve elece ne emel etmişsinizse hamısın size haber verecektir. Və qardaşlar, artıq biz biliriksə ki, uca Allahın verdiyi xəbərlər əslasında ki, bu ölüm həqiqətdir. Hər kəsi yaxalamışdır. Hətta Allahın Rasulü Muhammed sallallahu aleyhi və səlləm bəşəriyyətə, aləmlərə rəhmət olaraq göndərilən insanı yaxalamışdırsa, innəkə meyyutun və innəhum meyyutun, sən də öləcəksən, onlar da öləcəkdir. Biz nəyə görə ölüm üçün hazırlaşmırıq? Niyə görə bura üçün əməllər hazırlamırıq? Qardaşlar, vallahi ki, nə əziyyət çəkirik, nə zəhmət çəkirik, hamısı qayıdıb gedib bizi burada tək tərk edəcəkdir. Dedi ki, bugünkü bunun şahidiyik. Allah Rasulü aleyhissalatü vəssələm buyurur ki, meydə üç şey tabi olur, onun ardınca üç şey gedir, onun əhli, onun malı və onun əməlləri. İkisi geri dönür, biri orada qalır, onun əhli və malı geri dönür, hansı ki şahidiyik, əməli isə onunla orada qalır. Allah Taala bu qardaşımıza rəhmət eləsin. Amin. Və həqiqətən də biz 2 gün öncə onu ziyarət etdik. Dili yalnız və yalnız o ağırların, o şiddətinə baxmayaraq, Elhamdülillah, Allahu Ekber, Ya Rəbbi sənə şükür olsun, Ya Rəbbi sənə həmd olsun. Dili daima zikirdə idi. Və eşitmiş, Elhamdülillah, orucunda, Ramazanda, insanlara xeyirxahlığında xeyirli insan olub. Və lənuzəkkihi aləllah, nəhzəbuhu kəsəlik, vəllahu həsibuhu. Biz Allahın üzərində heç kəsi tərifləmirik. Allahdır hesabı çəkən, biz sadəcə gördükümüzü deyirik. Budur, ona görə əlhəmdülillah, Allah'a həmd olsun, Allah Taala hər kəsi əməlin əskiltmədən, zərrə qədər zülm olmadan o kəsin mükafatını verirdir. İstər yaxşı əməl etsin, istərsə də pis əməl etsin. فَمَنْ يَعْمَلْ مِثْقَالَ زَرَّةٍ خَيْرًا يَرَى وَمَنْ يَعْمَلْ مِثْقَالَ زَرَّةٍ شَرًّا يَرَى. Kim ki bir miskalın zərrəsi qədər xeyir edərsə, onun müqabilini görəcəkdir. Kim ki bir miskalın zərrəsi qədər şər iş görürsə, onun mükafatını görəcəkdir, əvəzin görəcəkdir.
Əgər qardaşlar, Allah Taala misqalın zərrəsi qədər olan bir əməlin mükafatını verirsə, o böyük günahları işlədənlər hara baxırlar? Və yaxud da Allah Taala əgər misqalın zərrəsi qədər əməlin, xeyrin, əvəzin, mükafatın, əcrin verirsə, o zaman əməl sahibləri, salih insanlara qoy müjdələr olsun və eləcə həqiqətən də Allah Taala o kəsləri müjdələyir, o kəslər ki, Rəbbim Allahdır deyirlər və Allahın əmrlərin və qadağaların layiqincə yerinə yetirlər. Necə ki, uca Allah Taala onlar barədə buyurur ki, İnnəl-ləzînə qalû rabbunəllâhu summəstəqâmu. O kəslər ki, dedilər, Rəbbimiz Allahdır və sonra doğru istiqamət götürdülər. Yəni, ona heç bir şey şərik qoşmadılar, onun əmrlərin yerinə getirib və qadağan etdiyi şeylərdən çəkindilər. Tətənəzzəlu əleyhimul mələikə və onların üzərinə mələklər nazil olur. Haçan? Ölüm anında. Ölüm anında Allah Taala mələklər indirir onlara. Deyə görə? Onları müjdələməkdən ötürü. Tətənəzzəlu əleyhimul mələikə əllə təhzənu və lə təxafu. Heç bir kədərlənməyin, qüssələnməyin və qorxmayın. Əbşiru bil cənnətilləti kuntum tuadun. Sizə vəd olunan cənnətlə müjdələnin. Hansı cənnət? Allahın Qur'an-ı Kerimdə və Peyğəmbərin sallallahu aleyhi və səlləmin sünnəsində xəbər verdiyi cənnət ki, arduhəs-səməvatu vəl-ard, onun eni göylər və yerlər qədərdir. Sonra həmin mələklər, həmin o müjdələdiyi insana deyirlər ki, nəhnu əvliyəkum fid-dünya, nəhnu əvliyəkum fil-həyəti-dünya və fil-əxirə, biz sizin dünya həyatında da və ahirət həyatında da sizin dostlarınızıq. Və ləkum fihə mə təştəhi ənfusukum və ləkum fihə mə təddəun. Orada sizin nəfsinizin istədiyi hər bir şey vardır. Və siz nəyi iddia edirsinizsə, hamısı orada sizin üçün hazırlamışdır. Allah Resulü aleyhissalatu vesselam cənnət nimətləri barədə xəbər verərkən buyurur ki, onu nə bir göz görmüş, nə bir qulaq eşitmiş, nə də hər hansı bir bəşərin ağlına belə gəlməmişdir. Allah Taala o şeyləri hazırlayır. Bu kimdəndir? Aləmlərin Rəbbi olan, lətif olan, qafur olan, rahim olan Allahdan, necə ki ayənin davamında Allah Taala buyurur ki, nuzulən min qafurir rahim. Qafur və rahim olan Allahdan ziyafət olaraq, Allahu Akbar, bundan böyük nə nömət ola bilər, bundan böyük nə müjdə ola bilər və bundan böyük nə arxançılıq ola bilər. Dünya, onun içindəkilər, hamısı vallahi ki Allah dərgahında, milçəyin qənədi qədər belə dəyəri yoxdur. Tərk eləyin dünyanı qardaşlar, qorxmayın dünyanı itirməkdən, qorxmayın əziyyətlərdən, qorxmayın böhtanlardan, qorxmayın cürbəcür atılan sözlərdən, sabit olun, doğru yol götürün. Necə ki demişsiniz, Rəbbimiz Allahdır. Allahdan Rəbb olaraq, Peyğəmbərdən Nəbi olaraq və dindən İslam olaraq seçib razı qalmışsınız. Bu yolu tutmuşsunuz və bu yolda sabit olun. Axırımız hər kəsin buradır. Allah Taala istəyirəm ki, bizi öz dinində sabit eləsin. Və ölüm anında dilimizdən la ilahe illallah kəlməsinin çıxmasında bizlərə yardımcı olsun. Bizlərə husnul xatimə nəsib eləsin. Və oca Allahdan istəyirəm ki, bizim bu Asif qardaşımızın qəbrini nurla doldursun. Onun qəbrini cənnət bağçalarından bir bağça eləsin. Və Allah Taala onun dünyada tərk edib getdiyi zövcəsinə, evladlarına, qardaşlarına, bacılarına və bütün yaxınlarına səbir versin. Amin. Və onların digər qalan həyatlarında, ömürlərində onlara xeyirli əhvalatlar və bol-bol ruzilər nəsib etsin. Amin. Həqiqətən də Allah Taala bağışlayandır, rəhm edəndir, ruzi verəndir və əfv edəndir. Və Allah Taala yenə də onu rəhmət eləsin və günahların bağışlasın. Və axırı dəvanə ənilhamdülillahi rabbil aləmin və s-salatu və s-salamu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.